Salam değerli izleyiciler, aprel ayının 16-sı saat 21:00-a qədər olan məlumatlar diqqətinizə çatdırıram. Dövlət Sosial Müdafiə Fondu ünvanlı sosial yardımla bağlı müraciət yayıb. Qeyd olunur ki, bir sıra hallarda vətəndaşlara ünvanlı sosial yardım almaqda güya köməkli edəcəkləri vədləri ilə onların vəsaitlərini mənimsəməyə çalışan vasitəçilərin olması faktları ilə qarşılaşırıq. Manşetazın məlumatına görə bu barədə DSMF-nin deməli, ünvanlı sosial yardımın düzəldilməsi ilə bağlı vətəndaşa müraciətində deyilir, bildirilir ki, fond tərəfindən bu barədə bir neçə dəfə xəbərdarlıq məlumatları paylaşılaraq vətəndaşlara belə dələduz vasitəçilərdən uzaq olmaq tövsiyə edilib. Bir daha vətəndaşların diqqətinə çatdırırıq ki, ünvanlı yardımın təyinatı elektron sistem üzərindən hər hansı kənar müdaxilə mümkün olmadan həyata keçirilir. Sosial yardım təyinatı üçün yalnız elektron qaydada müraciət edilir və müraciət etmək üçün də heç bir ödəniş tələb edilmir. Müraciətə elektron sistem üzərindən və müxtəlif qurumların informasiya ehtiyatlarına inteqrasiya əsasında baxılır. Yardım təyini olunub-olunmamasına dair qərar elektron qaydada qəbul olunur və bununla bağlı olaraq da vətəndaşlara SMS bildiriş göndərilir. Qeyd edilib ki, istənilən şəxs ünvanlı yardım, bu yardımın hansı ailələrə təyin edildiyi və s. barədə Nazirliyin sosial.gov.az saytında fəaliyyət bölməsindəki ünvanlı dövlət sosial yardımı alt bölməsindən ətraflı məlumat əldə edə, ha belə həmin alt bölmədən ünvanlı yardım üçün müraciət edə bilər. Eyni zamanda 142 çağrı mərkəzinə də müraciət edərək bu mövzuda ətraflı məlumat almaq olar. Amma yeri gəlmişkən bir şeydə diqqətə çatdıraq ki, məhz 142 telefon xidməti ilə bağlı dəfələrlə bizə şikayətlər gəlir ki, həmin bu xidmət, belə deyək, yəni çox gec reaksiya verir, ümumiyyətlə müraciətlərə gec baxılır, belə deyək. Və dəyərli izləyicilər, bu tarixdə maaş və pensiya və müavinətlər artırıla bilər, belə bir deməli, açıqlama ilə Baku WS açıqlamasında Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Vahid Əhmədov bildirib, Azərbaycanın bu ilki dövlət büdcəsində bir barel neftin orta qiyməti 60 Amerika dollarından hesablanıb, bugün üçün dünya bazarında Azerlite markalı Azərbaycan neftinin bir barelinin qiyməti isə 92,6 Amerika dolları təşkil edir. Və Vahid Əhmədov bildirib ki, neftin qiyməti yüksək olduğu üçün may ayında yenidən dövlət büdcəsinə baxıla bilər. Biz dövlət büdcəsinə 60 dollardan götürmüşük. Hazırda bu rəqəmlər daha çoxdur. Yəqin ki, may ayında dövlət büdcəsinə baxıla bilər. Bu dövrdə bir sıra sosial məsələlər, o cümlədən Qarabağda gedən quruculuq işləri ilə əlaqədar vəsaitlərin ayrılması nəzərdə tutula bilər. Hesab edirəm ki, neftdən gələn gəlirlər yüksək olduğu üçün haradasa may ayında dövlət büdcəsinə yenidən baxılacaq. Mümkündür ki, maaşlar, pensiyalar və bir sıra sosial müavinətlərlə bağlı məsələlər də gündəmdə olsun. Eyni zamanda vətən müharibəsində iştirak etmiş şəxslərə ödənilən müavinətin artırılması da gündəmdə saxlanılır. Hələlik bu istiqamətdə ciddi irəliləyiş yoxdur. Yəqin ki, dövlət büdcəsinə baxılsa bu məsələyə bir daha toxunacaq. Yer gəlmişkən, hörmətli izləyicilər, bu mövzuları biz də diqqətimizdə saxlayacağıq və növbəti videolarımızı da izləmək üçün YouTube kanalımızla yanaşı TikTok'da burada plus işarəsi kimdə görünürsə bir dəfə üzərinə vursun və bu videonu paylaşsın ki, belə deyək, digər o qeyri-rəsmi məlumatlar yayılmasın, məhz bu cür rəsmi açıqlamalar diqqətə çatsın. Sağ olun.